biz qeyd elədik ki, axırıncı olaraq gəlin qaynanaya nisbətdə şəri vəzifəli deyil. Yəni silə-i rəhm belə vacib deyil gəlinə qaynanaya nisbətdə. Amma biz tək şəriətlə irəli getmirik. Elə indi də vurğuladığınız kimi əxlaq İslamda çox önəmlidir. Əxlaqi cəhətdən hər bir gəlinin, hər bir qadının bir neçə cəhətdən vəzifəsi var qeyd eləmişdik. Bir övlad kimi, yəni onun vəzifələri var. Yəni qız övladı kimi, bacı kimi vəzifələri var. Cəmiyyətdə qadın kimi vəzifəsi var, ana kimi vəzifəsi var, həyat yoldaşı kimi vəzifəsi var və bir gəlin kimi əxlaqi cəhətdən yəni vacibdir ki, zəruridir ki, öz yəni böyüklərinə necə ki hörmət eləyir, eləcə də öz həyat yoldaşının anasına və atasına və yaxınlarına, qohumlarına hörmətlə yanaşsın və qohumluq əlaqələrinin qorunmasına səbəb olsun. Bəli, yəni əslində bu hörmət iki tərəfli olmalıdır. Bəli, bu iki tərəfli olmalıdır. Hər iki tərəf nəzərə alınmalıdır. Sözsüz ki, bir qız bir ailəyə gəlin gəlir və bu tamam başqa bir ailədə tərbiyə alıb, başqa bir hətta ola bilsin şəhərdə tərbiyə alıb böyüyübdür. Fərqlər olmalıdır. Və indi başqa bir mühitə gəlir, bəli, başqa ora mühitə gəlir. Onların və hətta belə bəzi, üzr istəyirəm sözünüzü bəli kəsirəm, bəzi adət-ənənələrin öyrənməlidir, bəli, hətta ev qanunları, evin içində olan nizam, intizam belə bəzən fərqli olur. Bəli, uyğunlaşmalıdır və hətta bir nöqtəni qeyd edeyim ki, yəni şərt deyil ki, biz hər cəhətdən standart eyni olaq. Bəli. Fərqli düşüncələrimiz də olacaq, fərqli davranışlarımız da olacaq, adətlərimiz də olacaq. Əsas budur ki, bir insan kimi Allahın dərgahında olduğumuzu unutmayıb, bir-birimizə ehtiramla yanaşaq. Və daha sonra sizin vurguladığınız nöqtə elə əxlaqla əlaqəli idi deyə birinci sizin ikinci vurguladığınız nöqtədən daxil olmaq istəyirəm. Yəni o da əxlaqi əhkamlardan gedir söhbət, yəni əxlaqi nöqtəyi nəzərdən. İnsanların əksəriyyəti təəssüflər olsun ki, biz əvvəllərdə də qeyd eləmişdik, yəni digər proqramlarda qeyd eləmişdik ki, rəftarda, yəni zahirdə görünən rəftar. Mən məsələn necə geyinməliyəm, necə məsələn yeməliyəm, hətta İslamda suyu içməyin ədəb qaydaları var və ayaq yolunun ədəb qaydası var, hamamın ədəb qaydası var. Zahirdə görünən, gözlə görülən hər bir şey üçün şəriətdə, yəni hökmlər açıq-aşkar qoyulub. Və eləcə də bizim mənəvi, daxili, yəni batini aləmimiz var ki, bunu insanlar görə bilmir, amma batinimizin də özünün hissləri, düşüncələrimiz, bütün şeylər hamısı bunun içindədir. Bunun da öz hökmləri var. Necə ki, məsələn, bəli, şəhəri cəhətdən. Necə ki, məsələn, suizən. İnsanların görmədiyi bir şeydir. Amma ola bilsin ki, bir insan daim bir şəxsə qarşı suizənli olsun. Yəni, pis zən, pis güman. Və yaxud da böhtan, ola bilsin ki, kimsə bizim kiməsə böhtan atdığımızı görməsin. Amma biz kənarda kiməsə töhmət vurmuşuq, böhtan atmışıq. Və yaxud da qeybət, biz hətta məclislərdən danışanda qeyd eləmişdik ki, bəzi məclislər var ki, ola bilər orada müsəlmanlar olsun, kamil hicabda olsun. Amma qeybət olunduğu üçün haram məclis. Bəli, haram məclis hesabı olunur. Yəni, bunların hamısının ayrıca hökmləri var. Məsələn, qeybət özü gözlə görünməsə də insanlar tərəfindən iki nəfər arasında belə baş versə haram bir işdir. Xüsusilə də, yəni, müsəlman, mömin şəxs, yəni mömin şəxs özü dinimizdə Kəbədən belə möhtərəm hesab olunur. Kəbə ki, Allahın evidir, Kəbədən belə möhtərəm hesab olunur. Bizim icazəmiz yoxdur ki, həmin o möhtərəm şəxsi sual altına aparaq. İstər bəli suizənlə, töhmətlə, bəli, və ya qeybətlə. Qeybətlə sual altına aparaq. Bütün bunlar önəmlidir. Hətta həsədin özü bizim özümüzə başda zərər yetirir və digər tərəfdən də qarşı tərəfə zərər yetirməyimizə səbəb olursa, ki, qeybət gətirir, töhmət gətirir ardıcan səbəb olur. Bəli. Bütün bunlar hamısı dinimizdə icazəli deyil. Biz gərək bu şeylərdən çəkinək mütləq şəkildə. Əxlaqi cəhətdən şəri məsələləri danışırdıq. Belə ki, bəzi şəri və
əhkam məsələləri var ki, gözlə görünmür. Yəni, məsələn, qeybət kimi, suizən kimi, həsəd və başqa misallarda ilaxır deyəcəkdir. Bunlar haqqında biraz daha geniş məlumat verin ki, o biri sualları da inşallah sizdən soruşaq. Bəli, məsələn, qeybət barəsində bir şeyi çox istəyirəm ki, qeyd edeyim. Yəni, cəmiyyətdə həqiqətən də indi mənim özümün ən çox ürək yandırdığım şəxslər uşaqlardır. Qeybət barəsində bizim bilmədiyimiz elə nöqtələr var ki, cəmiyyətdə insanların bəzən çox rahat şəkildə mömin bir şəxsin uşağını müzakirə edirlər və uşağından yəni yaxşı olmayan bir tərzdə, xoşa gəlməz bir tərzdə danışırlar. Bəzən heç bilmirlər ki, bu qeybət sayılır. Bəli, hətta deyirlər ki, olan şeydir də, olan şeydir. Qeybət zaten olan bir şeydir, amma olmayan bir şeyi danışsaydım, bu olardı böhtan və töhmət. Qeybət budur ki, yəni o insan özü burada yoxdur, qayibdir hal-hazırda və əgər bu sözü mən onun huzurunda desəydim, o bu şeydən çox narahat olardı. Onun şəxsiyyətinə zərər gətirən bir şeydir və onun narahatçılığına səbəb olardı. Demək, mənim haqqım yoxdur ki, bu barədə müzakirə edim və danışım və nəzərə çatdırım ki, söhbət, məsələn, ictimai cəhətdən və yaxud siyasi cəhətdən öndə olan şəxslərdən getmir. Məsələn, bir insan var ki, siyasətçidir, çıxır bir şey danışır, hamının önündə danışır və bizim onu müzakirə etmək haqqımız var. Və yaxud ictimai bir məsələni danışıb, bizim onu müzakirə etmək haqqımız var. Amma yox, iki nəfər arasında olan və yaxud bəzilərinin bildiyi məsələlər var ki, söhbət şəxsi məsələlərdən gedir ki, məsələn, bir-iki nəfərin arasında olan bir şeydir, biz onu yayırıq, danışırıq başqa insanlarla. Bir də uşaqlar haqqında qeyd edirdiniz. Bəli, uşaqlara qayıdırdım ki, o şəxsin özündən əlavə uşağını belə yəni, pis cəhətdən danışmaq olmaz. Əgər biz möminin uşağı barəsində danışırıqsa, bu özü də qeybət hesab olunur. Hətta bəzən deyirlər ki, həddi buluğa çatmayıbsa danışa bilərik. Yəni, belə də olur. Xeyr, bu belə deyil. Çünki dinimizdə belə bir şey var ki, əgər bir şəxs kiminsə uşağına hörmətsizliyi edirsə, bu onun atasına, valideynlərinə olunan hörmətsizliyi kimi hesab olunur. Və ona görə də, yəni necə ki, hədiyyəni həddi buluğa çatmamış bir uşağa verəndə soruşulur ki, onun maliki kimdir, icazəsi atasındadır. Hətta anası belə onu təsərrüf eləyə bilməz atadan icazəsiz. Məsələn, bir uşağa məbləğ pul verilibdir, hədiyə verilibdir, ana onu qəsb edə bilməz, götürə bilməz. Yəni, o atanın əlində icazəsi ilə olmalıdır. Bu yerdə də, yəni, əgər biz möminin övladı haqqında münasib sözlər danışırıq, qeybət ediriksə, bu Allaha xoş getmir və icazəli deyil şəri cəhətdən. Bu yüzden de bu nöqtələrə diqqət yetirmək lazımdır. İnsanlar həm düşüncələri üçün, həm danışıqları üçün, həm baxışları üçün, həm rəftarları üçün Allaha hesab kitab verəsi olacaqlar. O yüzdəndir ki, yəni, biz yaranışın öz səbəbi budur ki, biz kamilliyə doğru gedək, ucalaq yəni. Yəni, bu yüzdən də biz bu şeylərə diqqət yetirməsək, elə hər şeyi, yəni, heyvani xislətlərimizi azad buraxsaq, necə ki, məsələn, dil barəsində hədislərdə qeyd olunur ki, İmam Əli Əleyhisselam tərəfindən, dil vəhşi bir heyvana bənziyir ki, əgər onu qəfəsə almasaq, yəni, istədiyi hər heyvani işləri görə bilər, zərər yetirə bilər kiməsə. Bu yüzden de biz özümüzü yetiştirmeliyik. Belə də olmamalıdır ki, sanki əxlaqi cəhətdən mən özüm bilərəm hər nə cür. Hətta bəzən bu ifadə də işlənir ki, məsələn, əmr bi məruf nəhiyəz münkər eləyəndə deyilər ki, sənə nə, mən özüm bilərəm. İslamda sənə nə, mənə nə söhbəti yoxdur. Biz bir cəmiyyətdə yaşayırıq və bu cəmiyyətdə hər bir şəxsi yaşından asılı olmayaraq, nəzərə alaraq yaşamalıyıq. Bu çox önəmli bir məsələdir. Düzdür. Suizən, qeybət və böhtan haqqında danışdıq. Bir məsələ də var, yəni bu da bu dəstədə, bu cərgənin içindədir. Özünü göstərmək və təkəbbür. Bəli. Bunun şəri cəhətdən hökmü nədir? Sözsüz ki, əxlaq elminə müraciət etsə, görəcək ki, hər bir insanda həm rəzil sifətlər var, həm də fəzilətli sifətlər var. İndi kim nə qədər o fəzilətli sifətləri yetişdiribsə, o qədər insanlığa doğru addımlayıbdır və o qədər qazanıbdır. Və bu, özünü göstərmək xüsusiyyəti də həmin o rəzil sifətlərdəndir. Axı, insanda
nəfs deyilən bir şey var ki, əgər onu bəli azad buraxsa, yəni istədiyi kimi hərəkət etmək kimi düşüncəsi olsa, o zaman artıq yəni bu özünü göstərməkdir, təkəbbürdür, yalandır, bütün bu şeylər hamısı rəzil sifətlərdəndir və haramdır. Hətta yalanın özünü bəzən adi bir hala gətirirlər, amma həqiqətdə yalan haram bir işdir ki, böyük bir fəsadlar törədir. Hətta bəzən məsləhət görürlər ki, bəzi yerlərdə, yəni İslamın buyurduğu yerlərdə yox, özlərinin bəli. Təyin etdiyi yerlərdə istədiklər kimi yalan danışsınlar. Bəli, bəli. Və düzdür, indi bildiyim qədər bir yerdə var ki, iki müsəlman, iki mömin şəxs əgər bir-birinə küslüdürsə, onda barışdırmaq üçün. O da əgər nəticə verəcəyini bilirsinizsə və yaxud ər-arvad, bəli. Amma indi elə olub ki, hər yerdə. Hər yerdə istənilən şəxs gəlir bu bəhanə ilə bu sözləri deyir. Tövriyə adından hər yerdə yəni yalanı danışırlar, adını da qoyurlar tövriyə, amma tövriyə həqiqətdə başqa bir şeydir. Və qeyd edim ki, özünü göstərmək iki cürdür. Bir var ki, insan kimi özünü göstərmək, bunu kişi də qadın da edə bilər, yəni öz cinsinə də edə bilər. Bir var naməhrəmə özünü göstərmək. Naməhrəmə günaha salmaq üçün və yaxud da hansısa şeytani fikirlərlə özünü göstərmək, istər bir çanta götürmək həddində olsun, istər bəzək düzəy olsun, istər danışıq tərzini dəyişmək olsun, şəri cəhətdən icazəli deyil. Amma əxlaqi cəhətdən də özünü göstərmək rəzil sifətlərdəndir, yəni hətta öz cinsinə özünü göstərmək rəzil sifətlərdəndir və bu işdən sözsüz ki, çəkinmək lazımdır.